investisiya şirkəti sizi salamlayır. Britaniya üzrə ümumdaxil məhsul həcminin ikinci rübü üzrə təkrar hesablanmasında göstəricisinin 0,6% səviyyəsində stabil qalacağı gözlənilir. Nəzərə alsaq ki, ikinci rübü üzrə birinci hesablamada göstərici 0,4%-dən 0,6%-dək artımla müşahidə edilmişdi və ikinci hesablamada da göstəricinin 0,6% səviyyəsində təsdiqlənməsi ölkə iqtisadiyyatı ilə bağlı stabilliyin olduğu deməyə əsas verir. Funtun qiymətinin xəbərə qədər artım istiqamətində hərəkət etdiyi nəzərə alaraq xəbər zamanı ciddi bir dəyişiklik olacağı ehtimal edilmir. Lakin ikinci rübü üzrə ikinci hesablamanın mənfi dəyişikliklə dərci funtun məzənnəsində ciddi bir düşüş dalğası yarada bilər. Belə ki, funt dollar məzənnəsinin texniki mənzərəsini nəzər saldıqda qeyd edə bilərik ki, qiymət 1.32.50 səviyyəsi üzərində möhkəmlənə bilmədiyi təqdirdə bazarda satış maraqları arta bilər. Satış maraqlarının artacağı təqdirdə isə qiymətin 1.31.20 səviyyəsinə kimi enişi ehtimal edilir. Qiymət hətta 1.31.00 səviyyəsi altına keçərsə, o zaman funt dollar məzənnəsində enişin daha da sürətlənəcəyi gözlənilir. Investasiya şirkəti sizə ticarətinizdə uğurlar arzulayır.